Əhməd müəllim, əsəbləşməyin. Bu gün hər kəs deyir, gülür, şənlənir. Yeni il gəlir. Ay sənə qurban olum, mən də bilməyə yeni il gəlir. Məni yandıran odur ki, oynamağı bacarmır, amma zər tutur. Sifətə bax. Aşığın sözü qutaranda dalay-dalay gəlir. Yaxşı, yaxşı, yaxşı. Qızmısan? Aşı oldu. Gözəl bir mahnı ifa edirsən, gönlümüz açıldı. Hamısı yapımdan çıxır gəlir. Cənab Əhməd Xanbudaqova, xalq istedadlarının Respublika müsabiqəsi ilə əlaqədar sizin regionun istedadlarına baxış dekabrın 31-nə təyin olunub. Tapşırığa əməl etməsən, sizi ciddi cəza gözləyir.